olmadıqca həm torpaqlarımız getdi, həm vətənimiz getdi, həm elimiz getdi. Həm göz şölgəli olduq bu sözlə. Amma indi Allah'a şükür, alnı açıq, başımız da dikdi. Eyni ad, eyni alın yazısı. Vətən müharibəsinin şəhidi İlyas Şahvələdov şəhid əmisi İlyasın adını daşıyırdı. Şəhidin əmisi 1-ci Qarabağ müharibəsində qəhrəmancasına həlak olub. İlyas da əmisi kimi qəhrəman olmaq istəyirdi və öz arzusuna da çatdı. Dedi, ana, gedəcəm. Gedəcəm həm əmmin, həm xalam oğlunun qanını alacaq. Acım oğlu da getdi müharibədə şəhid oldu. Ayın 5-i danışdım, gülə-gülə. Amma özüm bilirdim ki, dörd tərəfində atışma gedir. Dedim, İlyas, bu nə atışma da xatırı, dedənə qorxma, atışma zadı yoxdur. Elə belə təmir keçirəm. Ən axırıncı səfər dedi, ana, erməni leşlərim qırıb, ayağımızın altına qoyub qəlbə baxır. Ana, qorxma. Bax, bu otağı İlyasdan ötəri. Ayırdım, bəy otağı elədim. Özüm də gündə üç evinə gəlir, özü ilə danışıram. Əslən Laçın rayonunun Qorçu kəndindən olan İlyas Bərdədə doğulub boya başa çatıb. Qəlbi elə uşaqlıqdan vətən sevgisi ilə döyünüb. Həqiqi hərbi xidməti bitirdikdən sonra müddətdən artıq xidmətə başlayıb, döyüşlərə də könüllü olaraq qatılıb. O da bilirdi ki, müharibədir. O bilirdi, özü bilirdi o. Amma ancaq ona baxmayaraq, evdən çıxdığı gündən bir gün qabaq əmisinin belə şəkili asılıydı tifarda bunu. Belə fırlandı, qayıtdı ki, can-can əmi. Hə, deyiləm, qısasını alacağım. Onun hərbi yoldaşlarının hansını danışdırsan, deyir ki, İlyas deyir, qiymətsiz deyir, döyükçü deyir. Biz həmişə o, nə bilim, o günü gözləmişik ki, müharibə başlasın. Yəni, biz də qatılaq döyüşlərə. Mən, deməli, qardaşım şəhid oldu. Ondan sonra mən də yazılmışdım. Yəni, o müəyyən şeylərə görə səbəblərdən... Könüllü yazılmışdı, könüllü yazıldım. Yazıldım, 3-4 dəfə də getdim. Dedilər ki, vaxtı gələndə sən özünü çağıracaq. Tək doğmalarının deyil, bütün el-obanın fəxri olan İlyas Şahvələdov oktyabrın 10-u Füzuli uğrunda gedən döyüşlərdə şəhid olub. Hər kəsin yaddaşında da 24 yaşlı qəhrəman kimi qalıb. Çox fəxr eləyirəm. Alnı açıq, başı deyil. Düzdür, ağlayıram, sızıldayıram, amma çox şükür eləyirəm. Böyünkü günümə də şükür eləyirəm ki, bu fəhləliqlə, bu kəsifçılıqla saxladığım oğlanlar vətənpərvəz oldular. Vətəndən ötəri, anadan çox torpağı, vətəni seçdilər. Qeyd edək ki, İlyas Şahvələdov aprel döyüşlərində iştirak edib və göstərdiyi şücayətə görə xüsusi medal və fəxri fərmanlarla təltif olunub. Şahvələdovlar ailəsinin iqid oğlu vətən müharibəsindəki xidmətlərinə görə vətən uğrunda və Füzulinin azad olunmasına görə medallarına layiq görülüb.